Davam edək. Bugündən etibarən Bakı və Sumqayıt şəhərləri və Abşeron rayonu arasında müntəzəm sərnişin daşıma istisna olmaqla ölkənin şəhər və rayonlarından dəmir yolu nəqliyyatı və avtomobil nəqliyyatı ilə müntəzəm sərnişin daşımaları həyata keçirilərkən yaşı 18-dən aşağı olan şəxslər istisna olmaqla sərnişinlərdən daha doğrusu COVID-19'a qarşı ikinci doza peyvənd olunması və yaxud COVID-19'a qarşı immunitet sertifikatının olması tələb olunur. Bizə maraqlıdır, nəzarət hansı formada həyata keçirilir. Yəqin ki, sənin də bu istiqamətdə müəyyən sualların var. Artıq birinci doza tələb olunduğu müddətdə nəzarət edilirdi. Yəqin ki, nəzarət mexanizmi ilə ikinci dozan vurulmasında da eyni qaydada olacaq, amma yenə də ətraflı məlumatı mütəxəssisdən eşitdik. Dövlət Avtomobil Nəqliyyat Xidmətinin rəisi Günay Əliyeva bizimlə canlı bağlantıda olacaq. İstəyirəm Günay xanımı salamlayaq. Hər vaxtınız xeyir olsun, Günay xanım. Hər vaxtınız xeyir olsun. Deməli, Dövlət Avtomobil Nəqliyyatı Xidmətinin rəsmisi kimi bizim sizə bir neçə sualımız olacaq, Günay xanım. Artıq bu gündən etibarən eşitdiyimizə görə ikinci doza peyvəndi olmayan şəxslər avtovağzaldan avtobusa minib rayona gedə bilməyəcəklər. Doğrudurmu bu və nəzarət hansı formada həyata keçirilir? Aydın, təşəkkür edirəm mövzunuz sualınız üçün. Qeyd etmək istəyirəm ki, sizin də az öncə qeyd etdiyiniz kimi, noyabr ayının 1-dən etibarən Nazirlər Kabinetinin müvafiq qərarına əsasən paytaxtdan regionlara və regionlardan paytaxta səfər edən sərnişinlərdən artıq ikinci doza vaksin pasportu tələb olunur. Qeyd edin ki, həmçinin əvvəldə olduğu kimi immunitet sertifikatı da keçərlidir. Əgər onun ikinci doza vaksin pasportu əvəzinə immunitet sertifikatı varsa, bu zaman onlar səfərlərini də təmin edə bilərlər və bir məqamda demək istəyirəm ki, əgər sərnişinlərin hansı peyvəndə qarşı əks göstəricisi varsa, bu zaman əks göstəricini təsdiq edən sənədi də təqdim etməklə onlar biletlərini alıb səfərlərini təmin edə bilərlər. Və artıq bu qərar bildiyiniz kimi noyabr ayının 1-dən etibarən qüvvədədir, yəni bu günən etibarən qüvvədədir və Respublikanın bütün avtovağzallarında bununla bağlı kas əməliyyatçılarına tapşırıq verilib ki, bütün səfər edən sərnişinlərdən qeyd etdiyim müvafiq sənədlər yoxlanılsın. Müvafiq sənədi olmayan sərnişinlərə bilet satışı təmin edilməyəcək və onların səfərləri baş tutmayacaq. Və daha bir məqamı da nəzərinizə çatdırmaq istəyirəm ki, sərnişinlərdə deməli, onlar ikinci doza vaksin olunmayıbsa, lakin ikinci doza vaksin peyvəndi vaxtıdırsa, həmin günü elə Bakı Beynəlxalq Avtovazal kompleksinin daxilində yerləşən tibb məntəqələrində onlar vaksin oluna bilərlər və bu prosesdən sonra onlar biletlərini alıb səfərləri rahat şəkildə təmin edə bilərlər. Günay xanım, burada qeyd olunur ki, taksi minik avtomobilləri ilə sərnişin daşımaları istisna olmaqla, yəni ikinci doza vaksini vurdurmayanlar və yaxud ümumiyyətlə vaksin olunmayanlar ya bu taksilərdən istifadə edəcəklər ya da qeyri-qanuni sərnişin daşımayla öz hərəkətlərini həyata keçirəcəklər. Bəs onlarla bağlı necə mübarizə aparırsınız? Hazırda qeyri-qanuni sərnişin daşıma ilə bağlı bizim tədbirlərimiz sərtləşdirilib, gücləndirilib. Qeyd edim ki, oktyabr ayının 30-dan etibarən Dövlət Yol Polisi ilə Dövlət Avtomobil Nəqliyyatı Xidməti arasında razılaşdırılma sənədi imzalanıb və bununla bağlı artıq qeyri-qanuni sərnişin daşıma faaliyyəti ilə bağlı artıq bizim tədbirlər gücləndirilib, bununla bağlı tədbirlərə start verilib. Önümüzdəki 3 ay müddətində də tədbirlər, yəni nəzarət mexanizmi gücləndiriləcək. Qeyd edim ki, artıq Qaradağ və Zarat postunda, həmçinin Bakı Beynəlxalq Avtovazal kompleksinin qarşısında, Binə Sədərək Ticarət Mərkəzinin qarşısında sərtləşdirilmiş tədbirlər tərəfimizdən aparılıb. Sayla bağlı bir nəticə var mı əlinizdə ki, bu 3 ay ərzində təxminən nə qədər sürücü, hansı ki, qeyri-qanuni daşıma ilə məşğul idi, cəzalandırılıb? Bəli, onun barəsində mən sizə dəqiq sayı deyə bilməyəcəm, lakin onlar barəsində inzibati protokol tərəfimizdən tərtib edilib və müvafiq qaydada məhkəməyə göndərilib və məhkəmədə isə inzibati xətalar məcəlləsinin 326-cı maddəsinə uyğun olaraq müvafiq cəza mexanizmi tətbiq edilib. Çox sağ olun, minnətdarıq sizə suallarımızı cavablandırdığınıza görə. Deməli, birbaşa bağlantıda Dövlət Avtomobil Nəqliyyatı Xidmətinin rəsmisi Günay Əliyevaydı. Bir daha vurğulayaq. Bu gündən etibarən ikinci doza peyvəndi olmayan şəxslər avtovağzaldan avtobusa oturub heç bir rayona hərəkət edə bilməyəcəklər. Təbii ki, burada Bakı, Sumqayıt, Abşeron arasında olan gediş-gəliş
istisnadır. Yani bu qeyd olunan şəhərlər arasında belə bir qayda yoxdur. Eyni zamanda qeyri-qanuni sərnişin daşımanı stimullaşdıra bilər bu. Onun da sualının cavabını aldı. Bilmirəm, bir sözün açılığı 3-4 ay bundan qabaq da iş vaxtında belə bir mövzunu müzakirə etmişdik və rəsmi şəxsdən cavablar almışdıq. Amma mən hər gün yolum elədir ki, Bakı Beynəlxalq Avtovağzalının yaxınlığından keçirəm. Qeyri-qanuni fəaliyyət göstərən o mikroavtobus deyək onlara. Onlar hər gün orada var. Yəni, bir gündə olsun onların azalmasını mən sözün açığı müşahidə eləməmişəm. Bilmirəm, bəlkə orada yox, gedirlər Qaradağ postunda yol polisləri tərəfindən yoxlanırlar, cəzalandırılırlar. Amma düşünürəm ki, bir dəfə tutulsalar, cəzalandırılsalar, onlar növbəti gün orada necə hərəkət edəcəklər, necə gəlb sərnişin götürəcəklər? Düz müəyyən qədər qarşısına alınıb bunun, amma yenə də var da, yəni bu faktı ki, var. Fakt-faktlığında qalır, amma təhlükəli olduğu bildirilir hər zaman ki, məhz yol maşınları, belə adlandıraq onu, qeyri-qanuni fəaliyyət göstərən mikroavtobuslardan istifadə edərək rayonlara getməyin. Çünki sürücünün kim olduğu, necə olduğu bəlli deyil. Ən az avtovağzalda fəaliyyət göstərən avtobus sürücüləri gündəlik tibbi nəzarətdən keçirlər, hansı xəstəliyi var və ya yoxdur. Bu yoxlanıldıqdan sonra onlar sükan arxasına buraxılır. Yəni, elə bir dövrdür ki, pandemiya bir tərəfdən, digər problemlər də var. Bunları nəzərə alıb an hərəkət etmək lazımdır. Əslində bu sərnişin daşıma ilə əlaqədar deyil, amma sonuncu qəza hadisəsi baş vermişdi, dəhşətli qəza hadisəsi. Məsələn, o da qeyri-qanuni fəaliyyətlə məşğul olan şəxs idi. Yəni, yuxulu olduğu da əsas gətirilirdi.